Ne tür xeyir olayla söz edirsən? Haqqamı yalan edir. Pulsuz, mənlə pul istiyor qardaş. Mən havaya pul vermirəm heç kimi. Mən pulu havaya qazanmıram, ne qalar? İşləyirəm mən, qazanıram. Sohbet əhqabı yalamaqdan gedir. Sən ona niyə deyirsən ki, gəl əhqabını yala, sənə pul verir? Deyirəm ki, havaya pul istəyəmə də, yəni. Əvəzin çıx. Əvəzi olmalıdır da. Əvəzin nə istəyirsən ki, oğlandır, oğlandan sən nə əvəzin istəyə bilərsən ki, əhqabı yalaqdırmalısan? Yalasın, verim. Mən sənə 5 manat verəm, sən mənim əhqabımı yalaya bilərsən. Qardaş, mən səndən pul istəmirəm, Nə danışırsan, sən başa? Hə? Hara? Yəni, dalaşmaq istəyən mənə. Narahat olma. Dalaşmaq istəyən qala. Bildim də, assa, gəl gedək. Gəl bura. Gəl bura, assa. Yox, tutma da, gəl bura, assa. Gəl, assa, assa. Assa, dalaşmaq istəyən mənə. Gəl, mən 100 manat verəm, mənim əhqabımı yala. Sən kimsən ki, o sözü mənə deyirsən? Kiməm, bəs, sən kimsən, xeyr olan o sözü. O məndən pul istəyir. Bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Nə yapmışsın? Kimizi biləsən? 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 Dalaşmaq istəyirsən, yenə ki dalaşmaq istəyirəm. Polis zad olmayan yerə gedək, dalaşaq. Mən sənlə söhbət edirəm. Türmüyə niyə gedməliyəm, qalaş burada dalaşdığıma görə? Özü o verin, oğlan dövürsən. Qalaş, mən polis şöbəsinə gedmək istəmirəm. Dalaşmaq istəyirsən, gedək tüpüqə. Nə deyir? Deyirəm, pulum var, deyir. Yemək alacaq, nə alacaq, işini bir əhqabını yalaq. Amzakar, bura sənəm əhqabını yalaqdırasın. Dostum! Asla ya, ay qaqaş, dalaşmaq istəyirsən sən mənə. Dalaşmaq istəyirsən, hə? Hayır, belə. Dalaşmaq istəyirsən, gəl gedək, tüpüqə dalaşaq da. Tüpüqə gedək, dalaşaq, burada yox, tünnüydü. Yəni, istəyirsən ki, mənlə dalaşasın. Söhbət eləyirik də qaqaş, dalaşmaq lazım olsa dalaşasın. Söhbət desə, burada söhbət eləyərik normal yerdə. Gedək, otur, Asqamekada söhbətimizi eləyək. Gəl bura, Qədərin deməmişəm. 20 qəpi, mən sənə 100 manat verirəm, gedək yala da mənim əhqabımı. Mən sənə pul istəyirəm. Sən xeyr ol ona deyirsən, mən neyə? Sən xeyr ol o sözü mənə deyirsən. Yox, sən xeyr ol, onun aydınlığını ver, mən sözümün aydınlığını sənə verəcəm. Aha, eşitirəm. Qabaş, mən başa düşmədim. Sən indi, obşim, darda qalanları ancaq xilas edirsən də. Belə çıxır da. Qaqaş, mən Azərbaycanlıyam, talış balasıyam mən, talış balasıyam mən. Mən də ağdamlıyam. Allah pəhəla. Mən Azərbaycanlı balasıyam, mən insanı borcumu yerinə yetirəm ki, prosti qaqaşa ehtiyac yoxdur sözü deməyə. Belə də ki, mənim fərqi yoxdur. İstəyirsən, gedə okyanın qırağında söhbət edək. Başa düşdü. Harada səninlə xətrində, mən orada da danışmaq. Mən səni söhbətə çağırmıram. Ay qoxsun, mən səni söhbətə davaya çağırmıram. Sən mənə deyirsən. Mən sənə onu çatdırmaq istəyirəm ki, biz Azərbaycanlıyıq, bizim insani borcumuz var. Başa düşürsən, mənim yanımda haqqı tapdalayan oğlanı mənliyim mən tapdalayaram. Bu da ki, kasıb oğlandır, ehtiyacı var. Lazım olsa qaqaş, bax, belə oğlan içində mən sənə deyirəm, gedirik. Bakının ən bahalı restoranı sən üçün bağlatdırıram, yiyib içirsən orada. Ancaq belə hərəkətin yeri yoxdur, brat. Başa düşdüm, biz Azərbaycanlıyıq. Mən özüm neçə il burada yaşayan insan olmamışam. Bax, belə həmişə kasıb küsuba ehtiyacı olana çalışdığımız qədər ehtiyac köməkliyə eləmişik. Başa düşdüyüm, mən prosto biraz nevrozlu adamam. Danışanda biraz mən bilmirəm, üçün nətər necə olacaq. Səndən burada istəmirəm. Asla da dostum, görsən dillə nə qədər danışırıq, bilim mi? Sən məndən nəyin aydınlığını istəyirsən? Ay qaqaş, mən təkəm, heç o qardaşı tanımıram. Siz çoxsuz, bura. Siz çoxsuz da, bu qaqaş düzlüydən danışır, siz çoxsuz. Qaqaşı buradan sözün yerə salırsınız. Mən təkəm, qaqaşla söhbət edirəm. Ay kişi, bir imkan verir. Bir adam gəlir, birindən pul istəyir. O da deyir ki, ayqqabımı yala, verim sənə. Düzdür. Ha, xeyr ola deməli, yox sözü, xeyr ola. Pis sözdür. Hə, xeyr ola deməli, dostum. Bu adamın, ona görə, yəni heç bir puliqanlıq, heç bir cinayət daşır. Yəni, deyir mənim əhqabımı yala verim, burada nə var ki? Ay, o deyir, o səhv eləyir. Necə nə var? Normal da zincir vermir. Biz açıqdan çıxar, səndən biz normal payniyyat qalı oğlansa söhbət edir. Özümü verməyəm, bilirəm nə danışıram. Sözümün altında imzamı atıram, qaqaş. Mən onun insanı borcunu hara etdi o qaqaş? Ha, gəl bura, mən bunun insanı borcundan danışıram. Qaqaşlar, bir dənə yığılışım indi atam, sizə qurban olum. Belə nəsə problem varsa, gedək qrupova söhbət edək. Bir dənə çəkimi. Mən tanışam, onca ocaq edəm. Allah danışaq edəsin. Mən Azərbaycanlıyam, başa düşdü. Mənim bayrağım arda dalğalanırsa, mən oralıyam. Söhbət ondan getmir. Ancaq, qaqaş, ehtiyac yoxdur bu uşaq elə sözü deməyə bildi. Onun mənim kimi qardaşı var, ölməyib. Və məndən də yaxşı qardaşları var. Elə söhbət eləməyəsən.
apar onda kömək elə qaqaş. Qoyma diləns. Qoyma diləns. Get apar qoyma diləns. Sən prosta o söhbəti elədiyinə görə, hə, başından böyük səhv elədin o söhbəti elədin. Mən nəsə deyirəm ki, axırıncı dəfə belə qələt eləyirsən ki, bu yox və yaxud. Qaqaş, görsən mə sən də nağıllıq eləyirsən. O sözü adama deyirəm, mən sənə deyirəm ki, sən düz eləmirsən. Düz eləmirsən başqa şey. Sən mən sənə 100 manat verirəm, bir dəqiqə qaqaş. 100 manat verirəm, gedə yalama əməkqabımı. Yalayırsan. Sən xeyr ola bə ona deyirsən. Qaqaş, o məndən pul istəyir. O səndən pul istəyir, vermirsən, deyirən qaqaş, vermirəm. Oy, barax, verə bilirəm. Xeyr ola sən ona deyirsən ki, mən, bir, sən gəl mənim əhqabımı yala. Sən nəsən? Qarşılıqsız pul vermirəm mən. Ay, o sənin ç***dir o. Qaqaş, mən ona demirəm, sən nəsən, ona ad qoymuram, mən ona ad qoymuram, mən ona iş qoymuram ki, sən bu işi görməlisən. Gəl, gedək, sən burada buralıqdır, öyrək söhbəsən. Qaralıqdır, davalıqdır. Valla, dava deyərdir, xətirin nəyişdir, bu nə deyə millət ki, bunu, qaqaş, sən bir dənə gəl, sən nə istəyirsən? Mən sadəcə istəyirəm ki, tanımıram. Qaqa, kes qırağa da. Söhbətimiz bəsdir. Sən yolla getsən, yolla getsən. Yolla getsən, icazə verəsən. Qaqaşma ya. Mən bu yaxşı olmaq istəmirəm. Siz, bu qardaşlar səndə bir yerdə, bir yerdə sözsünüz. Tanımıram, heç kəsi. Mən burada oturmuşam, istirahatlıq eləyirəm. Söhbətimiz çox alırsınız axı. Qaqaş, çox alanda. Bildim mi? İndi təşbətək, onda mən hamımızdan bir-bir təşbətək olanda, Mən tək oluram, siz çox olursunuz. Sözünü kəsməyəm. Sözünü kəsməyirsən, qaqaşla biz gedərik, söhbətimizi rişat eləyərik. Qaqaş, sən axırıncı dəfə deyirəm ki, mən bax bir oğlanlığım nəzərə deyirəm ki, bura bu yox ha, və yaxud hər bir insan olsun qarşında, pulu verəndə elə söz deməzlər, əhqabımı yala, başa düşdü. Elə oğlan var çıxar, sənə əhqabın yox, başqa şeyin yalaqdırar, qalar içində.